Hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəldiniz. Bugün evdə olan ərzaqlarla, tərkibi vitaminlərlə zəngin olan bol tərəvəzli, ləzzətli şorba hazırlayırıq. Şorbanın hazırlanma qaydası çox sadədir. Şorbanı hazırlamaq üçün lazım olan ərzaqlar bunlardır. Şorbaya gözəl dad verməsi üçün 50-60 qram qıyma ət götürülür. Yarım dəstə keşniş, şüyüd, bir ədəd kartoşka, 2 ədəd soğan, 2 ədəd pomidor, 1 ədəd kök, 100 qram gül kərəmi götürmüşük. Gül kərəmin zövqə görə əlavə etməyə də bilərsiniz. Yəni, şorbanın içərisinə gül kərəmin əlavə etmək şərt deyil. Ancaq gül kərəmi ilə şorba çox ləzzətli alınır. Bu üsulu sınamağa dəyər. İndi isə şorbanı hazırlamaq üçün əvvəlcə 2 ədəd soğanı xırda-xırda doğrayırıq. Doğranmış soğanı qazanın içərisinə əlavə edib qoyuruq bir kənara. İndi isə şorbaya lazım olan digər ərzaqları hazırlayırıq. Pomidorun qabığını soyub suyunu sıxmışıq. Pomidoru da kubik şəklində doğrayırıq. Şorbanın içərisinə əlavə etmək üçün 1 ədəd kartoşkanı da kubik şəklində doğrayırıq. Zövqə görə kartoşka miqdarını artırmaq olar. Şorbaya gözəl rəng dad verməsi üçün 1 ədəd qabığı soyulmuş kökü də rəndənin kiçik gözündən keçirdirik. Kökü zövqə görə xırda-xırda kubik şəklində doğramaq da olar. Şorbaya əlavə etmək üçün yarım dəstə keşniş, yarım dəstə şüyüd götürmüşük. Göyərtinin çubuq hissələrini kəsib, göyərtini də xırda-xırda doğrayırıq. Şorbanın içərisinə zövqə görə nanə, cəfəri də əlavə etmək olar. Gül kələmi şorbaya əlavə etməzdən öncə bu qaydada xırda hissələrə ayırırıq. Bütün ərzaqları gördüyünüz kimi doğrayıb hazırladıq. İndi isə şorbanı pişirməyə başlayaq. Şorbanı pişirmək üçün qazanın içərisinə əlavə olunmuş soğanın üzərinə 2 çay qaşığı duz əlavə etdim və üzərinə kərə yağı əlavə edirəm. Soğanı qazın üzərində 1-2 dəqiqə qovuracağım. Soğanı çox qızartmırıq. Şorbaları hazırlayarkən soğanı çox qızartsa, yeməkdən soğança dadı gələ bilər. Soğan yağın içərisində 2 dəqiqə qovrulduqdan sonra bu qaydada olduqda, soğanın üzərinə əvvəlcədən hazırladığımız qıyma və kök əlavə edirik. 1-2 dəqiqədə qıyma ilə kök soğanla birlikdə qovrulduqdan sonra digər ərzaqları əlavə edəcəyik. Kök ilə ət soğanla birlikdə 1-2 dəqiqə qovrulduqdan sonra ərzaqların üzərinə 2 ədəd kubik şəklində doğranmış pomidor əlavə olunur. Pomidoru da əlavə etdikdən sonra 1-2 dəqiqə qovursanız bəs edər. Zövqə görə şorbanın içərisinə tomat pastası da əlavə etmək olar. Gördüyünüz kimi pomidor da soğan, kök, ətlə birlikdə bu qaydada qovruldu. Qovrulmuş ərzaqların üzərinə su əlavə olunur. Bu qazana təxminən 2 litr su əlavə etdim. Suyu da əlavə etdikdən sonra qazanın qapağı yarım açıq vəziyyətdə örtüb gözləyirik ki, su qaynasın. Su qaynara düşdükdən sonra qazanın üzərinə yığılan kəfi yığmaq lazımdır. Ən azı 5 dəqiqə, 10 dəqiqə qazın zəif temperaturunda
Şorbanı qaynatmaq lazımdır ki, şorbanın içərisindəki ət tam pişsin. Qaynayan şorbanın içərisinə zövqə görə istiot, sarı kök əlavə olunur. Şorba pişərkən mütləq dadına baxmaq lazımdır. Əgər duzu azdırsa, yenidən duz əlavə etmək olar. Şorba 10 dəqiqə qaynadıqdan sonra içərisinə digər ərzaqlar əlavə edirik. Şorbanın içərisinə gülkələmi və kartoşkanı əlavə edirik. Kartoşkanı və gülkələmi əlavə etdikdən sonra yenidən 5 dəqiqə qaynadırıq. Şorbanı mütləq qazın zəif temperaturunda pişirmək lazımdır ki, şorba dadlı alınsın. Kartoşka və gülkələmi qazanın içərisinə əlavə etdikdən 5 dəqiqə sonra şorbanın içərisinə xırda vermişil əlavə olunur. Bir nəlbəki xırda vermişili qazana əlavə edib yaxşı qarışdırırıq. Vermişili əlavə etdikdən sonra şorba 2-3 dəqiqəyə hazır olacaqdır. Vermişillər tam yumşaldıqda şorbanı ocaqdan götürmək olar. Şorbanın içərisinə vermişilin əvəzinə zövqə görə bulğur, yumru düyü və yaxud da makaron əlavə edə bilərsiniz. Şorbanın pişməsini yoxlamaq üçün vermişildən barmağımızın ucunda götürüb yoxlayırıq. Vermişil əldə əzilirsə, artıq şorba hazırdır. Ocağı keçirib, sonda şorbanın içərisinə göyərt əlavə edəcəyik. Gördüyünüz kimi, şorba hazırdır. Hazır şorbanın içərisinə göyərtini əlavə edirik. Artıq gördüyünüz kimi şorba hazırdır. Şorbanın görünüşü kimi dadı da çox gözəl alınıbdır. Hər kəsə bu üsulu sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Videoları ən azı 3-4 dəqiqə izləyib videoları bəyənsəniz, sosial şəbəkələrdə paylaşsanız kanalımıza dəstək olmuş olarsınız. Hazırlayacaq olanlara nuş olsun.